şehrin huzurunda, ey vətənin şəhid oğlu. Rahatıyım məzarında, ey vətənin şəhid oğlu. Sən tarixdə qalacaqsan, könüllərdə olacaqsan, günəş kimi yanacaqsan, ey vətənin şəhid oğlu. Murad döndün, sönməz oldun. Bu haq yolunda ölməz oldun. Ölümünlə ölməz oldun, ey vətənin şəhid oğlu. Kitabınız, kartal kimi qanadınız, əcdaha pələk adınız, ey vətənin şəhid oğlu, qəhrəmanlı sonnaməsi, şəhidin zəfər nəğməsi, sən Allahın möcüzəsi, ey vətənin şəhid oğlu, baş üstə aldın Muradı, vətən üçün verdin canı, yaşatdın Azərbaycanı, ey vətənin şəhid oğlu, Qarabağda ölüb itən, şəhid olub, haqqa yetən, səninlə fəxr edir vətən, ey vətənin şəhid oğlum.